snayperçi olarak katılır. Döyüşlərdə böyük üzücülük göstərir. Abdullah Əbüsəlı yaralı döyüş yoldaşlarını xilas etməklə yanaşır, düşmənin bir neçə canlı qüvvəsini də məhv edir. Döyüş yoldaşları arasında yaşca ən böyük Vüsal olduğu üçün onu döyüş yoldaşları oda deyə çağırırlar. Üst döyüşləri Fizuli, Qubadlı, Cəbrayıl olur. Snayper çiğnində tıkaş işlədilmiş. Tıkaşın səsində dinamikun səsində.